Baş sponsor Hell. Xüsusi sponsor Norm Sement. Rəng qatan sponsor Panda Boya. Bunun gəlindən alır. Niyə? Nədən miyim? İndi göstərəcəm biraz sizə. Bax. İndi telefondan əkin alın. Gəlmənəm. Bax. Nağaydın, gəlin gəlib biləcək ki, mən götürmüşəm bunu. Bilsin deyə bir adamıdır, hə? Əkisin götürmüşəm, xəbəri yoxdur. Ürək patlayar, gələk üstünə toxur. Ki qurban olum, otur. Nədən? Ay gəlin, o budun birin qaynatan qalandakı boş qaba qoy. Birin ərin qalandakı boş qaba qoy. Madəki özün bilirsən dana, toyğun ağətini xoşlayıram mən. Al. Ay mama, mən bu budu yeyənmərəm, çox yekədir. Ay bala, niyə yeyə bilmirsən balanaz? Hə? Yeməməkdən bala əl meymununu oxşayırsan. Sər-sərdən bir dən yumurtanın üstündəsən. Sən tayların bir dənə quzunu pütöv yiyirik, ye də. Bir dənə budu yeyib qutaranmırsan. Ay, çondan səni, bezdim sənə deməkdən, ye. Ay gəlin, özəl hansı tikəni qoyubsan? Nə tikədi yedin? Anasa də. Toyğun boynu. Ay, ay, ay. Deyirəm, şəhər qızı olsan da, çox şey bilirsən, ha. Toyğun ən dadlı yerini özəl götürürsən. Nə götürmüşəm ki, toyğun boynunu götürmüşəm də. Ay qız, nə deyirsən? Bu gelirsen et almağa ya qəssaba, boyun eti. Ne deyirsən, deyirsən mənə boyun eti ver. Heh. O quzu ətində dadlı olur, ey Nərbəla dayı. Ərə yadı qaynatanla dinləşməz. Fikirət! Vay, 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 az əlim üzümdə qaldım, fikir verin. Az, sən ənə bu toyğun boğazını yiyirsən, belə cavab qaytarsan. Sən bu deyirsən, nə oyun gətirərsən başınıza? Geri quydan su gətir, su içən, geri. Dur, əs, dur. Dur, ey, dur. Özə bilir, niyə əsəbləkəndə qarnım gedir? Yaxşıdır, nə əsəbləşmə, çörəyi yi. Çörəyi, çörəyi. Axşam, axşam. Sən xəbərin yox deyə. Nədə? Bax, o gəlini, bu oğlun qudurdur. Nəri? Niyə, nəri? Özüm sağ demirəm, dana, əsəbləsən, əsəbləşəndə qarnın gedir. Nədə? Ona görə demirəm, saxlamışam içimdə. Hər gün ona nə salıb gətirir, bax, sən bu oğlun. Nə alım, gələ, nə alım? Deyəmə, dədanı alırsan. O deyəsin. Deyəcəm. O deyəsin, din görüm, nə alım? Damaşnik. Ha? Ha. Arvada? Ha. Vay, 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 vay. Oğlunun boyumu yerə soxun. Ay, bala, anın qışda deşik corabla gəzir. Arvada damaşnik alırsan. Ha? Dur, gel, gör, arvadınlar da qaldı. Yeri, düşər quyuya, yeri. Yeri, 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 yeri. Yeri, bax. Tərazan gündüyü. Adını oğul qoy. Ulan qız, hey kəmama. Ha. Bu, bananaz işləmir, eləmir. Bu pulu hardan tapır? O gün Qədir Gül gəlməmişdi bizə. Hansı Qədir?
Qoyun otası da onun. Hə, qoyun, hə, hə. Başındakı nə qədər xırda pullar var idi ha. Hamısını verdi buna. Hə. Bu da getdi o pullarla özünə duzlu piçenya aldı. Qalanına da gəlinə damaşnik aldı gəlib. Qoyun, hə. Dur, anasından atasından bir şey alır. Almaz. Almaz. Ay dədə, ay dədə, ay dədə. Ay dədə, bilirsən oğlum, məni sadı su quyuya. Doğrudan. Hə. Ay nəri, sən ağzın çalırmış ki. Dur, dur, tezələ. Az dur, dur, görə yana düşdü, dur. Ay bala möhkem dan. Ya. Dan dan dan. Tamam dan. Ya sen de dan. Dan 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 dan. Diyan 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 bana da diyan diyan. Diyan diyan. Ay sağ ol diyan. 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 Diyan yüreğim çıktın geri. Koş şuradan bir iki kurtum içeyim bana öldüm. E kız öldü ya orada. Ay gelin. Ay gelin indi ne desen. Kule içinde ne olacak? Ay kız. Biraz bilirim, hiç çetindi. Hoppan, ben seni tutum. Hoppan! Necə olurum, eh? Direğe gider, suyun içindeyim. Ay bana, arvadın senin necə tembeldi? Sen necə dolanırsan bundan, ay bana? Geç, geç, geç. Gel, sen bunu götürürsün. Deyirəm, Qədir. Hər dəfə deyirəm bura yol üçüncə, bəlkə bunları bir ev alaq şəhərdə, nə deyirsən? Ev alaq? Elə gözümüzün qabağında olsunlar da. Ha, sən nə darsan arabada, ha, mən ev alsam şəhərdə, Nərbalada gəlib bizə qalacaq, Şammada. Görün, mən olur edirlər, hər əgər şəhərdə ev alsanız, böyük kvadratda ev alın ki, biz orada buzovda saxlaya bilək. Ölmüşdür elə xan kişi. Ha, rəhd olsunlar bunlara ev almaq nədir, ha? Bu alə dəlidir, gicdir, xəstə alə də bu. Qunaq az, neyiniyə? Uzun nərdivan tapa minərsən kətdən bana. Girən kər biz bunu götürə bilmərik. Bu kamaz ağırlığında deyil mi? Əsin üçünə nətər girəsən, nəri? Evet, nətər. Aa, Nərbala. Gəlin. Qızanım. Salam minik kimi əmin bana, gəldirmə. Nə qız? Qızım da, qızım anı. Hə, sizin qız evvəzə evvəzə soruşursan. Hə, qız anı, az qız anı. Əmən nə bilim, mən nə niyə soruşursan? Balan az, qız anı. Mama, maniyə soruyorsan, bu yaşıyor qız. Hara? Quyu nədir? Mənim qızım quyuda da tutmur. Qızım! Ay Nazənin başı! Ay qızım! Bu qızınızı ələ verəndə niyə öyrətmişsiniz ona ki, quyudan suyu nətər çıxardınız? Ay Şamama! Hə? Mən şəhərin düzündə Navastroykada. Çək! Hardan quyu tapım ki, hələ bir qızıma quyuda su çıxartmağı da öyrədim. Ay Gülzar bacı! Nazənin xanım! Nazənin xanım, ümumiyyətlə sizin qızınız heç nə bacarmır. Hə? Nə qoyun qırxa bilir, nə mal doğuzdura bilir, nə işə lazımdır o, hə? Nə lazımdır? Sizin başımız xarab olub. Ay başınıza dönün, sizin başınız xarab olub. İnəyə doğuzdurmaq nədir? Başınız hamı gəlir sizin. Buna bax, ey nəri? Yaxşı görə gəyə. Ay, madın, yaxşı olur, nə bir dəqiqə, nə qız tutdu, nə qız Bu nə da, bu nə da? Ha, bu nə da? Qızım, indi yaxşısan. Özünə gəlmişsənsə, gəl gedək soğusun kartofların əz. Yaxşı? An, Nərbala, sən nə darsın, ha? Həm mənim qızımı quyuya salmağınız bəs söhrindəsin ki, kartofu əz. İndi bilən bir eləməmişik ki, gədir mənim əyəqə sürüşüm. Əyəqə sürüşüm, əli. Çıçıç! Necəsən? Yaxşıyam. Xaraşa olasan. Qulaqan. Görünmürsən. Nə, izləyəsən, izləyəsən. Üçə gəldim. Sürqutdan döndüm. Qulaqan. Qəşəyim.
bazarlıq eləmək istəyirəm. Hə, bax, yaxşı. Xaraşov meyvələrindən nə varsa ver gəlsin. Amma vukus nə olsun, vukus nə? Mənim gözüm üstə var, var. Bunu day, pajalışta. Teymur əsli. Da. Keçən dəfə Moskvaya pasırka göndərdin, qaynanan üçün. Da. 5 manatlıq almalardan verin. Hala, stoy, pajalışta, nə 5 manatlıq? Dı, balinoy istoyleyim. Ay, xırda buyunuz. Ağzımda deyirəm ki, mamam üçün alıram. Mama! Manatlıq ver. Hərəsindən 5 kilo olsun da, hə? Hala, ne tek hak 5 kilo olsun? Bak, onca asakla görün. Hərəsindən 1 kilo, yarım kilo. Şimdi biraz vukus nularından ver. Yaxşı, yaxşı. 5 kilo, 10 kilo, 80 kilo. Yaxşı, üzüm var. Üzüm? Hakmaklı? Dəndən. Ne tek, ne tek? Mamanın şəkəri var, ne? Özüm bil. Ne kaçıyor? 60 kəpik ye. Üzüm 60 kəpik deyin. 2 kilo ver. Dırtı var. 2 kilogram. Tək. Qulaq as. Yaxşı qranatlarım var. Qranat nədir? Ay, kaç sebe ne skudna ye? Rusya ne zna işte. Qranat şeydir de bu. Nar. Nar var. Day. Nar var. Kilosu 10 manatdır. Neçiyə deyir? 10 manat. Lazımdır. Nə lazım? Nə. Mamanın təzyiqi qalxar. Nə yaşlı adamdır. Nə. Sən elə bu birçilərindən ver bu xırdalardan, balacalardan, xırda buynuzlardan. Özüm götürərəm. Darıxma. Tərqizi biskini vabşa yadına düşmürsən. Bifeyc oğul, bifeyc oğullar. Ay gözümün nur yanam hardasam. Ama mənə Ama gözalma, çoktan da anamın evi şu, öyle bir yüngül varı saçlarına den Zıraçdır, xurda buyur. Qulaq as mənə, bu papağın muskoyu yox idi, jenski takmışsan, biyabır edirsən kətdə bizi. Deyir ki, oğulsan, ananı vaxtında ara. Ana ağ deyəndə, sən demə qara. Ana bu dünyadan köçəndən sonra, xərcün xəcalətin başına dəyir. Mam! Vay, payatonla, buna bak. Teymur az, mama için darıxmışsan, ağıllanmışsan, sen yığın beş düşünü aparsan da bak da mamaya. Günah diye. Yaşala, yaşala parasyonuk. Mamaya bak, mamaya bak. Görürsen ki ben mamanı çoktan da görmürem, kövrelmişem. İndi ben öz alemimdeyim, başka dünyadayım. Hiç apar mamaya bakın vaxtıdır. Vay. Yeri de onun. Gör ne diyor, köfrelmişsin ha. Da. Köfrelmeyle dövü. Apar bir hafta sakla da mamanı da. Hiç mamanı görmesin vaxtı görmürsün. Darıxmışsın, apar. Kaşkay. Sen öylesen. Bir de benim mekkabıma bak. Pasmatirim oynuşku. Bana da ha. Sana bir tane tepik koyarım. Düz bir ay boş avtobusda ayak üstüne gidip gelersin.
Kim mamasını darıxmayır? Mən üzürəm də. Mən hər gün mamanı görürəm, hər gün. Yuxuda. Yuxuda? Ay, sənəcə yuxuda görürsən mamamı. Yuxuda görürsən. Axır da buyunuz. Hərəmizin öz robotamız var da. Hərəmiz bir robotanın qulpundan yapışırıq da. Sən mamaya baxırsan, bazarlığında yaz deyirlər o. Aaa, yaxşı şey tapmışsan, çıxış yolu. Ha, haftədə gəlir, da. Bir kilo məcun meyin meyin, valı göbun oldu mamaya baxmaq. Ha, mamanın qızılları olsaydı. Da. Sənə bilirəm, bir tanıyıram öz adamsan. Çoxdan aparmışdın mamaya baxmağa. Hadi, hadi pırıqaya mamanın qızılları. Mama, kimdir? Mən elə oğulam ki, mamanın qızıllarına göz tikim. Əlbəttə. Mama. Sən beləsən da. Mamka. Ana pravilna qabarıq, zolota yez. Qızıl var. Abala, ha qurbanın ol. Sən Moskvaya gedəndə, mən o ağzımdakı dişlərimi, qızıl dişlərimi çıxartdım. Evdəki bütün qızılları, pulları yığışdırıb sənə bilet pulu vermədim, bala. Da? Hə. Hə, mama, yadıma düşür, yadıma düşür. Pomini, pomini. Mama, inandırım səni ki, sənin o ağzından qızıl dişləri çıxardım mağazada mən o lom qiymətinə satanda kazələtimdən zemləyə girdim. Nikakda ne zaminayı, nikakda. Nikakda, ha, da. Gələ gül. Nizamı vayı. Bana bak, gəl, belə danışaq. İşte. Mamaya mən baxım, mamanı mən saxlayım evdə. Da. Amma bazarlığı səninlə. Qaraç ol, qaraç ol. Danışdın? Mamaya sən baxırsan, bazarlığı da mənim. Mən bir çox pul xərcləməyəcəm, ha. Yox, məndə pul var mamaya xərcləmək. Bak, kommunaldır, qaz puludur, içi pulu, hamısı sən verir. Mən niyə onları sən alıysan? Bəs meyvələri kim alır, mən almıram. Meyvələri kim? Mən almıram, gör mamaya sən. Sən almırsan, sən ancaq mamaya baxırsan. Mən saxlayacağım, baxırsan mamaya. Gece, bu, pasmatri. Yan baxım, görüm nə almışsan. Mama, pasmatri fruktu almışam, fruktu. Keyfi yaşlı fruktu. Başımızı avladma. Bak, pasmatri de bak. Bu nədir? Aa, ayaq. Ayaqdır da. Mama paspartu üstə almışam. Mama paspartu toyuğun naqalarıdır, naqaları. Naqalar açamad anasına. Toyuğun ən yaxşı yerlərini alır, budunu alır, yeməli yerlərini alır, hindüşkə alır. Mama ayağı nə edir? Vay, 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 sən doğrudan krasnı çapıskasan sən. Mama, toyuğun iki dənə yeməli yeri var. Biri sağ ayağıdır, biri sol ayağıdır. İkisini də almışam, elə. Necə bizə yalan daş? Ömür boyu. Yan görüm bu nədir? Paspartu. Vot, vot, paspartu. Yer dombalan. Hə, da yer dombalandır. Mama şəkərdi, nə inir mama bunu? İndi birdən gələcəkdə şəkər oldu, da yer dombalan. Mama paspartu, zemlə dombalana. Gör nə deyir, gör nələr almışam. Gör nə arzulu. Hə, bax da, bax. Bu nə yarpaqdı almışsan? Ha, küçədən dərmişsən bunları. Nə küçədən bu şeydir, da yavrovi viz. Aa, lavrovliz. Lavrov. Mama bunu nə eləyir? Hə, da borşa vırarsın. Borşa, ət almışsan. Hə, toğun ayaqları nədir? Toğun ayaqları nədir? Paspartu də. Gəl, hə, gəl. Götür mamanı apar bax mamaya. Sus. Necə yəni apar? Mən baxmayacağam. Kim baxacaq məşmə? Alacaqsan, ha? Mən gedib pazarlıq eləyərəm. Pazarlıq. Mən tut bunu gedim pazarlıq eləyim. Mama, mama qurban olum sənə mama. Sənin başıma dönüm. Mən sənin böyük övladım ki, sənə qurban olum. Ürəyin nə istir? Pazar. Mama, göyəm alım 3 kilo. Göyəm. Göyəm eləyiniz o. Bəs nə alım? Yaşı arvaddır. Mən bildim lan. Mən bildim mama. Get. Ay tal yumurta al, yağ al. Belə şeylər al. Yaxşı mama, mən bildim mama. Bildim, getdim. Get, gözlüyü. Mama quzunun qulaqlarını yeyərsən mama, qəşəng rezin kimi ol. Mən bilirəm. Arvadı necə ağladı be. Mən bilirəm. Sən mamaya bax, mən gəlirəm. Gördün bir bez övladını? Gördün? Gedib mənim üçün qolqı çalıb gətir. Küt salıb başına. Uy lələ, ax. Nə vurur, nə vurur. Ay. Ölürəm də belə vuran adamlar üçün də. Hmm. Bəh, bəh. Alalım. Hamlet, sən nə vurursan? Mən vurmuram, onlar vurur. Sən nə içirsən? Hə? Görmürsən, hel içir, hə? Hel içirsən sən, sənə nə bax? Sən sanika, kanyak töküb, rəng adını içən adamsan, hə? Yəni, baxın, bu heldir bu. Dəlidir ki bu. Heldir, heldir. Hə, gördün? Heldir, helmin dadını heç də vermir də. Hə, mən ona görə hel içirəm ki, həm qiyməti sərfəldir, həm içində bol vitamin var, hə, içən kimi də oluram səbsərin. Həm də davə eləmirik. Nə, sağ ol. Adamsan, hə, sağ ol. Sənə bir dənə yarpaq dolması bişirəcəm indi. Bəh, bəh, ikimiz oturuq, dü-dü-dü dedik sana, ne eləyəcəyik? Bu yəyə, yarpaq dolması ilə araq. Nə gedər, nə gedər? Yenə, yenə ara, bəs də. Yemək adaşdan kimi araq-araq, bəh, başa heç pişirmirəm sənə, bu sənə haramın olsun. Tipsi bilir. Hə, özün deyirsən də, çəkmə bu yarpaq dolması ilə adını da, hə? Əbə get, yumurta qaynat, belə şeylə elə, ürəyim istəməsin də. Baş sponsor Hell.
Посмотри, вот сколько burada вот панда краскалары var da. Çok güzel ve keyfiyetliydi. Вот yüreğin hansı rengi istese hamısından var da. Yani Maria Hanım. Da. Birden müşteri dedi ki ben bir tane farklı bir tane renk istiyorum. Oh. O mümkün diyor. Ну, конечно, можно, можно. Вот, ben еще onu demeye istedim. Вот, panda краскаларından başka, вот еще panda emosiyaları var. Вот, вот müşterinin hansı üyeyi istese, istese краска, istese emosiye, ondan istifade edebilir. Hamsi çok güzel, çok keyfiyetli ve çeşit çeşit renkler var. Ne diye diyen de Maria Hanım. Öyle her şeyi arzumana danışırsan, mene de danıştı, ben adam da öyle. Ой, ти, ну хватит, да слушай, да. Мен senin gözünün içine bakabilmirəm. Мен senin gözünün içine ne vaxtı bakıram? Sen yok dıdığı dişləyirsən. Bu gəx mənə nəsə nəfəs verirsən. Yataq ni mağu suşu. Artı sənə hər şey başa salar. Всё, qurtardı. Mən danışaram. Da, ya başla, getdim всё. Getdim, gəlin, qoy getsin. Artı başa salacaq? Mən danışaram. Bata. Sənin özünə başa salan lazımdır. Yer üçün də məşğul ol. Sən mənə panda boyaları haqqında məlumat verə bilərsən? Başda, başda. Renk katan sponsor Panda Boya. Yağmur olduk zamanın evini bütün emdol elemiş. Vay vay gönlüler sıkırı. Vay vay vay. Biz bu evi sana davet etmemişiz. Ben ne belirledim. Sahil müellim gelecek. Biz ona ne cevap vereceğiz? Yeri yeri arzuma yeri. Yeri yeri kulak asayı. Bu zin girmiş adamlar kimi öz özme ne danışırsan. Ne oğlum nedir derdi? Özümü danışmıyorum. He. Sahil müellim gelip görse ki o evini su basın. He. Dedemizi yandıracak. Peki yandırsın da halkın evin su basıp neyine meli diye beyem neyine meli diye. Senin ne var? Senin deden yok da kız. Ben dedem sağ diye. Peki tez ile ye ye ye. Ya ben su bastı o bir otakları geri. Vay vay vay. Geri vedireleri götür. Ver onu bana tez. Ver vedireni bana. Da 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 da. Хорошо. Да, вы уже подъезжаете? Гелишсиз? Хардасыз? А, яқындасыз? Да, хорошо, берег мелим, хорошо. Мен уже пти чатмышам, да. Вот мен бурдаям, да. Я гёзляйрам сизи, жду, жду вас, берег мелим, да. Хорошо, келим, да. Я здесь, здесь, гёзляйрам сизи. Ну хорошо, хорошо. Sağ olun, ya tuşa çılıyor, sağ olun. Arzuman, tez ele, tez ele Arzuman. Tez ele, bir yabır olduk. Evet, şimdi su bastı, tez ele. Gel eleyeceğim, ben eleyeceğim, yazık canım, ben. Ой, слушай. Слушай, подождите, сволочлар, что здесь случилось? Я гюзельди, гесельди, ширинди. Здравствуй, Мария Ханым. Здравствуй, слушай, здравствуй. Что здесь случилось? Ты мне скажи, что случилось? Слушай, случилось, ты мне скажи, надо мэйди. Слушай, мы говорим, ки, мяулу бурдахы, мяулу. Ха, Мария Ханым, Аллах өленнер бізі рахмет елесін, еле бір гинен ки, еве бір балаза су сосып. Слушай, какой сызы бы? Сіз сахардан бурда ведро-ведро су дашыгир сызы. Нәді издадыр, еті жүнді ейді. Мария Ханым, әвді тұрба паттыйым, әві су басын. Ой, что вы говорите? Birazdan Берег Мелим geleceği. Вы что говорите? Берег Мелим kim diye? Вот это. Сахил Мелим, да. Вот он придет. Су çok basıp. Su çok basıp geldiğindeki Maria Hanım. Siz Titanic kinosuna bakmışsınız. Da da bakmışam. Orada oğlan olur Jack. Да, да, олур, да. Кызын да ады Разия. Слушай, какой Разия? Роза. Роза. Да. У тебя Розаны апарыр, аşağıда машина минерлер. Да. Кыз бir dənə axırda belə beş göstərisi düşdürür orada belə. Да, ну что? Подходы yeri di. Ay, söhbət edir. Baxdınız gedir bizim. Titanik gəmisi kimi batacaq bu evdə gə? Su içində. Oy, слушай, keçin mən kimi keçim içəri baxım da bir dənə что там случилось? Мария ханым, üzə bilirsiniz? Ой, слушай, и су о где чок дулым ке, мен бугулар а? Мен келиф турла бой бермилди. Ха. Ой, ужас. Хари. С
Salam Maria xanım. Oy, zdrasti, Birik müəllim, zdrasti. Salam mələkim. Eşitdim, ev hazırdır, baxa bilərik. Oy, Birik müəllim, bilirsiniz, sizin gözünüz var da, bu mən qorxuram ki, siz evi girərsiniz, evi gözə gətirərsiniz də, bu. Bəlkə sonra baxarsınız da, mənim bu da. Gözüm də var. O deməyir ki, evimə baxmamalıyam. Yox, Salam müəllim, bu gün bazar günüdür. Biz də bazar günü evdəkiləri götürüb aparırıq rayonda dincəlməyə, hə? Ay qardaş, bir saatı gecə düşür. Siz nə vaxt rayona gəlirsiniz? Həm də bu bazar gündür axı, birinci gündür. Birinci. Çeyrek müəllim. Suşay, qıqı çeyrek, Birik müəllim, Birik. Birik müəllim. Temboli bu günləri birinci gündür. Bugün ağır gündür. Gedin sabah gələrsiniz. Şey, nə ağır, nə yüngül. Mən belə inanclara inanmıram. Əsas işin keyfiyyətli olmalıdır. Mən yadınızda sizə demişdim, su turbalarını çəkməmiş. Düzürsüz kamazın altına, keçir. Əgər qırılmasa, getirib quraşdırırsınız. Elə elədiniz? Hə, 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 elə elədik. Biz də turbaları düzdük, kamaz gəldi, keçdi üstündən. Hə, da, çəkil kimi oldu turbalar. Hə, lap yaxşı. Çəkilin mən evə baxmalıyam. Sonra baxarsınız da. Nəyə girdi çəkil? Maria xanım, Sahil müəllimin evi yıxıldı. Suşay, qaqoy Sahil müəllimin evi yıxıldı, sizin eviniz yıxıldı. Bir də sakit olun. Da. Səsi gəlmir, boğuldu deyəsən. Da, da, ti по-моему правильно говоришь. Правильно говоришь, Ольга. Мария Ханым, бу не дебилә? Birik müəllim, ya izviniyayız, Birik müəllim. Yo, əla, əla, çox bəyəndim. Üzr istəmək lazımdır. Necə yəni bəyəndim? Yəni siz bizdən məzələnirsiniz? Ana məzələnmi? Qonaqxanadakı basen su üçün xoşuma gəldi. Əla, gələrsiniz şirkətə pulun qalanını verərəm. Xoşdur, sizə çox sağ olun, Birik müəllim. Sağ olun, sağ olun. Əsas ev yiyəsidir. Müştəri razı qaldısa vəssalam. Suşu sən indi nə deyirsən? Biz bütün otaqları su ilə dolduraq? Hə, Maria xanım qapını möhkəm bağlayaq gedək. Onsuz da o su axacaq, dolacaq öbür otaqlara da. Da. Hə, eti xaroşdur. Xaroş. Gözəldir. Davay, davay. Əziz və hörmətli tamaşaçılar, reklamlardan qayıtdıq. Sədərə Ticarət Mərkəzinin çıxışında satılan quru Naxçıvan lavaşlarının baş sponsorluğu ilə Xoruz Banı Reality Talk Show verilişi davam edir. Bildiyiniz kimi, dəyərli tamaşaçılar, bugünkü mövzumuzun adı iki gənclərin evladları olmadığına görə ayrılmaq qərarına gəliblər. İndi görək, Qılman doktor nə deyəcək? Gəlinə xanım. Bəli. Axşamınız xeyir olsun, əvvəla. Axşamınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Mən özüm, hamı bilir ki, özüm Zonguldaq. Demək, tib okulunun gecə sinifini bitirmişəm. Mən bu sahədə biraz bişmişəm də. İndi bu gənclər, bu oğlanla bu qız indi uşaqları olmadığına görə boşanmaq qərarına gəliblər. Mən deyərdim boşanmasınlar. Bir geçsinlər falçıya yada. Bəlkə elə falçı bir deyək bunlara nəsə eləyəcək. Bir qıfıldan yaddan bəlkə bağlayıblar. O qıfılı açacaq. Nə bilim, ya nəsə yazıb atacaq ləyənin içində. Suda qarışdırıb, bunların bu sinindən belə tökəcək aşağı. Bunlar bir xoşbəxt olacaqlar. Hələ tələsməsinlər. Tələsməsin. Bir dəqiqə deyə ala. Nədir o? Sən necə həkimsən ki, cəmaatı göndərsən falçıya? Sən istəsən bunları maruzə eləyə bilərsən. Yəni, mən düz həkim olmasam da, bu işdən biri bağlaca mənim başım çıxır. Başa düşdün? Yəni, bunun həlli var həkim yolu ilə. Bu, maba, maba, mənim başım çıxır. Sən bu həkimliyə nə dəxilin var ki? Nə dəxilin var? Nə dəxilin var? Sən hələ bilmirsən ki, Azərbaycanda, Bakıda bir mən, bir də ən xod gedən bu cərdaqlar var, ha? Onlarla mənim işim eynidir. Yəni, ikimiz də yorturuq. Doğru deyirsən. Ona görə eyni gəlir. Bir maba, sən canım maba, sən yaman pısaq-pısaq deyirsən, şirin. Xəbərin var, sən öz pısağı arxıyırsən, mənim də yaxşı qaçmağım var. Mən də qaçmağımı arxıyıram. Mənə çata bilərsən. Sənin canım, gəlinə xam, mən bir də rubok götürməyim var. Mən rubok götürüm, qaçdım, ha. Heç mənə canım səhətlisin, bu Hüseyin Bolt da çatan məhz. Sən, mən bilirsən, növ deyirəm, falçaya geçsinlər. Deyirlər ki, həkimlər deyirlər ki, boğazda çöp qalmaq boş şeydir, düzdür. Amma uşağı aparsan çöpçiyə, bu yana püf verir, uşaq olur rahat. Gördün, belə şeylər var. Sonra canım səhətsin. Çox adam deyir ki, mən falçıya yada gelmirəm. Çıxır efirə deyir ki, yo, mən falçıda nə işim var? Bu ilaq olsa, bu qulağım mələ. Gedirsən falçıya görsən, bu deyanıblar qapının ağzında, hamısı gərgi ilə, falçının qapısının ağzında. Mən maa əsaslanıb deyirəm.
Bildim mi? Mən onu mən şey eləmirəm. Yəni o özləri bilərlər kim gedər falça, kim gedməz. Yəni sən özünə o verinli həkimsənsə, bəli. Belə özünə güvənənsənsə, elə maarizə elə ki, bunların uşağı olsun da, ayrılmasınlar da bunlar. Başa düşdün? Yəni adam var ki, bu 7-8 dənə işlə məşğuldur, amma heç bir işi yaramayıb. Alınmır da burad da, gətir bunu ki də belə gətirib də, alınmayıb. Mən məsəl üçün özümü tanıyandan, yəni bu süddən kəsiləndən mən öz yolumu tapdım. Buyur, mən başa düşənmədim. Sən süddən 18 yaşında ayrılmışsan? 18 yaşında niyə lan? Demədin ki, özümü qanandan süddən ayrılmışam? Ala yox, 2 yaşında. 2 yaşında? 18 yaşa süddü qala. Doğru. Nədən sanırsan, ala hə? Yəni sən necə mən özümü qanandan... Niyə bilim valla? Yəni fikirləşirdim ki, mən gələcəkdə nə mələ deputat olum, nə mələ biznesmen olum, pajarnik olum. Amma yox! Görək bir dənə işdən tutasan, axıra kimdə ona gedirsən, onunla yarıdasan, başa düşdün? Hə, düzdür, o. Mən söhbət xırdalayan, söhbət həll eləyən oldum, başa düşdün? Yəni Azərbaycanda, məndən sonra söhbət həll eləyən varsa, o da Manaf Ağayevdir. Buyur, müğənni Manaf. Allah da. O da söhbətlərə gedir. Allah, Manaf, bir sən nə qədər söhbətlər həll eləyir. Sən canı. Söhbətlər bağlayır. Buy, mən bilməmişəm, o. Qədirə xam, deyəqləri mən söz dedim, bir də bu falçı ilə yadla bağlıdır. Bu falçı söhbətini elə bir keç, mən deməmişəm. Hə, mı yaduzdan çıxadın, gəlsinlər mənim yanma, bu ər arvat. Arvat da gəlsin, ər də gəlsin, gəlsinlər mənim yanma, bunları mən müalicə eləyim, bunların ondan sonra uşaqları olacaq. Olacaq? Söz verirəm. Ala, olacaq, gələcək zamanın sözüdür. Hə. Sən konkret danış, bunların uşağı olacaq yoksa yox, faktdan danışsın. Buyur, başa düşməyim, Ayşir, mən bu anətə eləməliyəm, mən nə qarmalıyam ki burada? Buyur, ən azından burada 9 ay zaxlıyos olmalıdır. Sən canlısın. Zaxlıyos olmalıdır. Mən uşağı nətər eləyim bəs. Özə ki, qardaş, bacı, özə bu müalicə elə şeydir ki, buna qəşək puluz olmalıdır. Bunun gedəli var, bunun dava dərmanı var, bunun yatmağı var, palatası var, obrisi var, bubrisi var. Yox, yox, biz sizin bir 50-60 manat pulu çıxacaq burada. Mənə bax, birdən 9 aydan sonra uşaq olmadı, onda necə? Olmasa, mən belə bir şey eləyə bilərəm, uşaqlar olmasa. Elə bax, kişi də, arvat da, gələyin bizə. Mənim evdə 7-8 də uşağım var. Seçə gün, ən yaxşısını götürəyün, verək üzə. Problem yoxdur. İntihası gərək bu müalicə ərəfəsində süz, bunu yıxışdır da, batır belimə də mənim. Onu da demişəm bir yaxdan. Bu, nə? İntihası gərək bu prosedürdə... Prosedür? Ay, sağ ol. Bu prosedürdə gərək sən özünüzü soğuğa verməyəsiniz. Soğuğa ya da verməyin ha. Ondan sonra görün sizin bir dənə qəşək şöpultu ilə uşağımız olur, yoxsa yox. Ay, sənə hələ geri gəlmişkən bu qılman doktorun sözünə qüvvət. Bəl. Bir qəzəl yazmışam, soyuqdan. Bəl. Yəni, sarış özü bir soyuğa vermədə. Soyuq da haradan gəlir, hamı bilir, soyuq ayaqdan gəlir. Ayaqdan. Bəl, bir dənə oradan bir dənə tetradıma yazmışam, bir dənə qəzəl deyin. Qıpıldat. Buyur. Bu nədə la? Alo, xodun, nə qardaş, başımıza Mı da gələn dəfə götürün burdan. Yaş. Deyil. Evə pul göndərmək üçün üst tuturlar Rusiyyətə Moskvaya. Bəli. Evə pul göndərmək üçün üst tuturlar Rusiyyətə Moskvaya. Heç evə pul göndərməmiş ilişirlər Nataşaya. Nataşada, ağaçsan. Başına qoyun orpa papaq, əyninə giyinir dublonka. Bu adam dərk eləmir ki, soyuq adama ayaqdan gəlir. Hələ bu dublonka ilə oynan alamadır, yəni əsas ayağımı qor. 10 ildir evə pul göndərmirsən, nəyin ki valideyn, həttə səndən böyrək də atqaz edir. Qayıdırsan vətənə, 3 kilo konfet, 1 kilo səsika kalabasa ilə cəmaat sənə lağ eləyir. Elə təzə hörmət qazanırsan, görürsən ki, Nataşa uşaqla gəlir, adamın canına düşür üşüdümə. Deyirsən, bu soyuq adama hardan gəlir? Qardaş, yadında saxla, soyuq adama ayaqdan gəlir. Soyuq adama ayaqdan gəlir. Mən özüm də bu yazanam, başımız, yadımız çıxır. Belə də, yəni belə. Belə, bu laf belə, o deyil, belə. Orta şehir kimi qiymətləndirmək olar. O deyil? Yox, belə. Necə o deyil, ala? Sən mənim qəzəllərimə, şeylərimə hörmətlə yanaşmırsan? Yox, indi mənim də qəzətim var da. Heç kim yəlsüz döyür qəzətinin baş müxbiriyəm mən. Mən biləm ki, belə olmur şehir.
Gəlirəm xanım, bu adamın da biraz bağrı çatdığı, bu səhərə yoxun, bu insanların belə darıxmağı yadı, biraz mənfidir də, məyə içində. Qardaş, fikir eləməyə, səhə qurban olaram. Qazı, sən də fikir yad eləməyin. Mən sizi elə bir müalicə eləyəcəm ki, heç bəlkə də 9 aya yox ha, elə sizin 3-4 aya uşağınız olacaq. Mən mı sənə söz verirəm, darıxdırmayın özünüzü. Buyur, sən darıxırsan mən də darıxıram, fəhəri də öləməyə. Mən ona fikir eləməyəm, qardaş. Bəli. Mən şərt kəsmişəm, söz vermişəm ki, söz ağızdan çıxdı, biz günümüzə birimizin yanında olaq. İndi də gəlmişəm ayrılmağa. Sağ ol, mən... Bağışla mən, həyat. Bu ya, elə bilim, mən. Dur da. Buyyyyyyy. Bağışla mən. Bunlar ayrılın. Mən... Ayrılın, yox, ayrılın, yaxşı olasın. Mən... Mən bir söz demək istəyirəm, gəl yaxam. Valla bu laftı lixoçuluq oldu ki. Mən ürəyim o qədər yumuşaq adamam ki, mən o vaxtı heç Hint çuluqlarında mən belə kövrəlməmişdim. Onlar mən elə kövrətdilər, mən ürəyim. Mən gözəm qaralır, Ala deyək, buyur. Ala qılayın, gözəm. Ayacım, ala qılayın, nə oldu? Ala, bu dil korsuluq oldu ki, ala. Dilini tut. Qardaşım, ay o xatan yojik, demirsən ki, evim nəmişlikdir, divarlarım nə bilim su çəkib, nə belə tıs qazaldı da, gəl sənə qardaşın norm simenti versin, ha, həm divarları qəşəng izolyasiya eləyir, həm də divarların olur sümü kimi, mən sənə 50 il, 60 il, 100 il karanti verirəm norm simentinə, xaraşo, yeri al, bu xırda boynuza norm simenti yükləyin, hə, aparın qapısına, ay, O xatan yoşik, hara gedirsən gözümün qabağından? Hara gedirəm, qabağıma çıxır. Hə, quday diyor. Dündən səhərə kimi dilxor olmuşam, yata bilməmişəm. Ha, kim o? İçdim, piyan gəldin, evimi dağıtdın. Ha, kim o? Dünən içdin, gəldin, nə bilim, mamaşa, gel, etə toj vurdun, bütün divarımı söktün, dağıtdın. İki otaqlı evim elədin, bir otaqlı. Yaxşı da, spokoyca da, indi əsəbləşmişdim də, qanım qaraydı. Divarı söktün, ev bütün ortada. Yaxşı da, Ursetdəki arvada əsəbləşmişdim, acığını sənin divarından çıxdım. Qulaq as, ha, mən sənin divarımı dağıtmamışam. Üzvünü dəminə, üzvünü. Gəl sənə qardaşın norm simenti satsın. Gedirəm başqa yerdə. Gedmə, başqa yerdə gedmə. Ay, gedim yolun qırağında keyfiyyətsiz sementlər alırsan, ha. Ətə toci, eləyən kimi sökülür. Amma bu var, ha, norm sementi ilə o divarı ki tiktin, ha. Gəlib 100 dənə də ətə toci eləsəm, divarın olacaq sümük kimi. İnanmıram, etibarım yoxdur sən. Aşı, mənə etibar eləmə, yeyin, məni qoy qırağa. Norm sementinə etibar elə. Ha, söz deyirəm. O xatan yoj ikən norm simenti, hərəsindən 100 dənə, yeri. Doğurda. Da. Andiş. Sənin canın üçün, aa, Klinuz, Sesni Slova, Papını Padrudi. Padrudi. Xüsusi sponsor Norm Siment. Gələr bir dənə? Yox, başlayın. Bax, nə yəmək? Nə var? Makar! Sən canısın, demirəm. Bax, Hamletin canısın. Bu... Xaşla araq bir-biri üçün yaranıb da, düzdür? Bax, qardaş canı, bax, bu
nə xaşı araqsız təsəvvür eləmək olar, nə arağı xaşsız. Ağlın biri leylidir, araq nədir? Məcnun. Məcnun. Qardaşlar, nuş olsun. Nuş, nuş, öpürəm. Maka, sağ ol. Maka, bu da içək. Elə yaxşı qardaşların, yaxşı dostların sağlığına. Sən də, mən də Moskvada çoxlu dostlarımız var. Elə içək olan sağlığına. Sağ olun, zadruziya. Oy, oy, oy. Maka. Bu xaşla araq nə oldu, Leyli Məcnun? Bu xaşla arağı bir-birindən ayrı təsəvvür eləmək olmur. Biri könüldü, biri cahbar, biri təranədi, biri Musa. Biri türkəndi, biri də pərviz. Maka, bir dənə mənə nə xoş gəlmir, Maka. Bir dənə vuraq, vuraq söhbət edək. Səhər-səhər gəlirəm xaşa, çıxmışam soyuq, yağış dayaq, uff, xaşla nə gedər qaçıram. Görürüm ona bir dənə qonşu, görürüm ona hara gelsin, bir xaşa. Görürüm ona qədər vuraq, bir vuran döyürəm. Görürüm ona iki oğlansa vuran döyürsən, xaşa nəyə gelsin? Ha, getdim otur, salamayacaq, xaş ver. Ha, bu gedmir axı. Sən gedib hansısa vuran oğlanın xaşını yiyirsən. O da gəlir, xaş var, yox, bibim! Qalır bəyə. Maka, sağ ol. Sağ ol, öpürəm. Biz haradayıq? Sabirabadda. Bu dəqiqə. Sabirabadda. Qalağayın kəndində, Əlcanlı kəndində, Yolçubəyli kəndində, Cavad kəndində, Balıqla, kənd solpası ilə nə gedər, nə gedər, uff, sağ ol, bırak, öpürəm. Uff. Maka, ye birinə. Ya, mən bəksin. Mən bəksin. Mən, hələ mən bundan sonra yiyib içməyə gedirəm ki, sən özün bilirsən ki, mən Diyanan oğlan da öyrəm. Bilirəm, bilirəm. Hava soyudu, Hamlet haradadır, yiyib içməkdə. Çox dedim, versin. Nazim! Nazim! Narabanlar, uff! Nazim, bir dənə bizim hesabı dinləm. 10 manat. Niyə 10 manat? 2 dənə xaş vermişəm, də stola. 2 dənə xaş vermişsən, arağı da özümlə gətirmişəm. Niyə 10 manat? Xaş 5 manatdır. Hə, xaç 5 manatı qarız, 5 manat, o da içində gəl, bu da sən 5 manatı. Buyur, bu, üzr istəyirəm, bu da sən 5 manatı. İndi maka da özü yiyib, özü verər üç şotu. Düzdür, maka çıxar şotu ver. Deyir, çiftə bozbaş yaxşı idi, bir gün sizdə, bir gün bizdə. Öpürəm lazım, sağ ol, sabah bir yəni qəşən xaç elə. Dostlarım da nələdə, uy lələ, uy lələ, peçin bıraqdı, səhərə bir dən qar deyiblər. Dur, dur, maka dur. Qardaşlar, nuş olsun. Öpürəm, Hamlet qulluğu uzadır. Sağ olun, bir dən bax. Maka gəl, maka gəl. Gidin! Öpürəm. Zəyəşir, bıraq. Özündən o qayıt ol. Ulduz yangılı səsin Palıd Qozası kafesində Hesabat adlı solo konserti. Sağ olduz, sağ ol. Mən dedim, bu həvəskardır, mən buna dəymədim. Bu konsert verir. Sən damlasan, şəbnəmsən, sandırasan, hisli binstonsan, nəsənsən, hə? Sən o piraniyə oxşan sifətlə yaraşır elə solo konsert. Düdüd! Sən ölsə, sən o burnunu qartaram. Mən bu belə qoyanmaram. Həyat. Baxdım mənə həyat. Çox çətin həyat, çox çətin zaman. Görüşdük çox çətinliklə biz Görüşdük çox çətinlə biz
kavuşmadı. Asandıkla biz kavuşmadı. Asandıkla biz gelmedi. Gözledim seni, gelmedin. Ay güzel eşkim, saf eşkim. Harda kaldın, gelmedin. Gözledim, gelmedin. Gözledim, gelmedin. Gelmedim. Gelmedim. Buradan keçili ritmik mahallara. Ben okuyorum Bayçura üstünde keçili ritmik mahallara. Bir sahne toyuza dolandı adam. Ritmi verin, ritmi verin. Ay maral kaçar dağ üstte, bülbül uçar dağ üstte. Maral kaçar dağ üstte, bülbül uçar dağ üstte. Niye menden küsürsen, dağ çekisen dağ üstte. Niye menden küsürsen, dağ çekisen dağ üstte. Sevgilini kınama, kınayırsan sınama. Olanların başına gelin olsan anama. Sevgilini kınama, kınayırsan sınama. Bir de saklıyorum. Günüme bak. Sen arasın sessiz götürüp bütün sen bütün mahalle. Ne olur? Utanmıyorsan sen ha? Utanmıram. Çıkıram restorana görüm ha. Sen bir tane böyle plakatın kimse yapıştırıp dışarı getir. Bakalım ha. Ulduz yangılı sesin sola kanser. Özü harada. Palın gozası restoranda. Ne olsun? Sen böyle kudurumuz acı. Kanser etmedin. Sen. Ay da benim ilk solo kansetim bir hesabat kansetim diye bir hayır dua vermiyorum ben ege. Hesabat kansetim. Her hesabat kansetim. Şu senin başına. Şu senin başına. Hesab az sen ne okudun ki ne de hesabat veresin. Ne okudun? Ne okum sana? 121 günde ben sahnedeyim mi? Bir zamanı bilmelik de ne var ne yoktan mı? Ona hesabat vermeliyim de. Bir sponsor bir etek bulduk bir memüslümü ye. Bu sabah şu gün değil miyince ki bırak kanseti değil mi sen? Sponsorunuz da var. Veri. Sponsorunuz da var kardeşim. Eyvah. Halal olsun. Pardon tapsa. Moskva'dan da sponsorun. Ha? Şimdi bahadı, zamandı. Şimdi de sponsor. Alın çek ha. Aa ne bakın ne zaman anamdı benim sponsorum. Bizim anam. Alın ne? Ay kim sen başla gel diyorum sana. Kim sen başla. Ha ben bayağı bir haşim işte. Hamsı ben burnumdan geldi. Kimi görürüm yolda ira tebrik. Düdüt. Arvadu konsert verir. Rüya kimi çıkacak sahneye delakote giyinecek. Delakote. Dekolete de ondan dekolte. Da. Dekolte. Olsun. Ondan da giyinsin bundan da giyinsin. Ece verip giyineceğim. Yaraşır giyinirem bildiğin. Benim rüyada neymez gidi. Ha? Ben neymez gidi de. Özüm hem ayağıma bayağı bak. Düp öz ayağlarıma bak. Rüyanın ayağına bak. Sol ayağı biraz eğrili var. Öz onun dişleri vinildi. Ben sizin bak bak bak. Hamısı orijinal özüm. Çani soğudana yuram edeceğim. Ağa bak. Bir tane rüyada ben fergim oldu ki ben burnum büyüdü. O burnumdaki anam koymuyor kesilmeye. Diye atama okşuyorsan. Her sene bakanda atam yadıma. Düzdür. Sen benim rahmetli kaynatama okşuyorsan. Düzdür. Ağız. Niye meşgelen sana? Sabah yok. Bir gün senin konsertindir. Hiç olmasa bir gün normal meşgul eder. İmkan verir için meşgeleyim bana. İmkan verir mani olur bana. Ben bayağı diyelim ki meşgul eder. Öyle mi? Bura bak. Ben. Hamlet. Hayır. Sen kimsen ki gelip kızıma ağalık edersen ha? Onun konsertine mani olursan. O senden çoktan boşanıbdı. Ne istiyorsan el çek de canımızdan. Mama ben bir sen neden korkuram? Hmm. Dilerim daha da popüler olaram, ulduz olaram. Bu Instagram'da göy qalış kasada olaram. Daha mı mənə tanıyar da? Bu da çıxar efirdə danışar mənim haqqımda ki, mən ulduzun əriyəm, qalmışam küçələrdə, mənə baxan yoxdur. Bax o şeylərdən qorxuram, he. Əşi, diğer iki narkoman idi. Kim ha? Sən. Mən? Sən. Ha, mən iyi bir can oğlanam. Amma elə deyiləm. Sən canın üçün deyirəm, ha. Dankdan xala. Hmm. O gəldilər toz buşa səhnədə əqqəbə attılar ha. Çıxaram səhnəyə. O lakilo vurumlu tapaşkilərim bura. İkisini de turlayaram səhnəyə. Aləmi dağıdan bura bildirmə. Konserti prova eləyə. Yaxşısı budur ki mən səni indi xəstəxanalıq edim. Ha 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 ne ne. Sən sonra ha ha. Aylasın. Ha ne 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 Maestro. Samavarı alıştırın, maşa verip karıştırın. Ben yarımlar indirmişem, oğlum benden. Üst baş, tuzsuz, üreyten demir.
sabah.